müdafiə tərəfini təqdim elədi, şahidlər ifadə verdi, əlavə şahidlər ifadə verdi. Və şahid ifadələrindən bir mənalı şəkildə aydın göründü ki, əslində irəli sürülmüş ittiham hər hansı reallığa və fakta söykənmir. Çünki şahidlər ifadələrində bildirdilər ki, mənim tərəfindən təyin olunmuş şahid ifadəsində bildirdi ki, onun tərəfindən mənə hadisə vaxtı zəng olunubdu və həmin prosesdə, yəni keçirilən mitingdə iştirak edib etməməklə bağlı partiyanın mövqeyi soruşulub və mənim tərəfindən, yəni mən təşkilatçılıqda orada ittiham olunuram, mənim tərəfindən bildirilib ki, nəinki həmin şəxs, ümumiyyətlə hər hansı xalq cəbhəsinin üzvü bu prosesə qatılmasın və biz hakimiyyətə keçirilən mitingi siyasiləşdirmək üçün əsas verməyək. Bizim üçün önəmli olan Qarabağ məsələsidir və ona görə də orduya dəstəyimizi ifadə edirik. Ancaq o proses xalqın, yəni o miting, aksiya xalq tərəfindən təşkil olunub və ona siyasi rəng verməmək üçün xalq cəbhəsi olub. Biz o prosesdə iştirak eləmirik. Və bu danışıq telefonda olubdur, operatorlar tərəfindən qeyd olunubdur və bir daha təsdiq edir ki, bizim o prosesdə hər hansı iştirakımız yoxdur. Daha sonra Ayaz bəy tərəfindən təqdim olunmuş şahidlər ifadə verdilər. Onlar da hadisə vaxtı Ayaz bəy ilə bir yerdə olublar. Onlar da ifadələrində bildirdilər ki, ümumiyyətlə, o mitingdə hər hansı formada iştirak etmiblər və onların o SMS vaxtı başa çatdığına görə, həmin vaxt çıxış SMS-lə olduğuna görə, onlar həmin azad meydanını tərk edib öz evlərinə gediblər. Və bu şahidlər, mən bir nüansı da nəzərinizə çatdırmaq istəyirəm. Deməli, şahidlər, əlavə şahidlər təqdim olunarkən prokurorluq onlara etiraz elədi və etiraz da ondan əsaslandırdı ki, bunlar təqsirləndirilən şəxslərin xeyrinə ifadə verəcəklər. Təsəvvür edin, o qədər absurd və yəqin ki, hüquq tarixində görsənməyən bir təqsir səsləndirdi ki, belə çıxır ki, şahid o zamanı şahiddir ki, o təqsirləndirilən şəxsin əleyhinə ifadə verməlidir və bu əvvəlcədən bilinməlidir. Əgər ittiham tərəfi hesab edirsə ki, onun ittihamını təsdiq eləməyəcək, ona görə də onlar şahid kimi qəbul oluna bilməz. Bu təkcə prokurorun məhkəmə prosesində səsləndirdiyi fikir deyildi. Deməli, həmin şəxslər, təqdim olunmuş o əlavə şahidlər məhz buna görə də deməli, ittiham vaxtına onların ifadələri salınmayıb, istintaq vaxtı onlar şahid kimi tanınmayıblar. Və məhkəmə tərəfindən rəsadət qəbul olundu və həmin şahidlərin ifadələri səsləndirildi. Və bundan sonra artıq şahidlərin dindirilməsi mərhələsi tamamilə yekunlaşdı. Növbəti biz faziyə, növbəti mərhələyə keçdik. Bu növbəti mərhələrində biz sübutların tədqiq olunmasına başladıq. Deməli, sübutların tədqiq olunması mərhələsində iki video süjet təqdim olundu və ondan öncə bizim müdafiə tərəfindən Asif Yusiflinin məhz həmin tədbirdə, mitingdə iştirakı ilə bağlı video disklər təqdim olundu və ittiham tərəfi bu video disklərin sübut kimi sübut növü kimi qəbul olunmasına etiraz elədi və çox təəssüf ki, hakim də məhz həmin video sübutların sübutlar siyasına, sənədlər siyasına salınması ilə bağlı qaldırılmış vəsadəti qəbul etmədi və bu onu göstərdi ki, prosesin obyektiv araşdırılması niyyəti yoxdur. Çünki biz mövqeyimizi onunla əsaslandırdıq ki, məhz bizə qarşı, yəni ittiham tərəfinin mövqeyi ondan ibarət ki, Asif Yusifli başqa məhkəmə prosesində iştirak elədiyinə görə, bu təqdim olunan video sübutlar nəzərə alınmamalıdır. Biz də mövqeyimizi onunla əsaslandırdıq ki, bizə qarşı irəli sürülmüş ittiham Asif Yusiflinin həmin mitingin keçildiyi vaxtdakı fəaliyyəti ilə bağlı olan məsələdir. Əgər Asif Yusifli orada hər hansı cinayət xarakterli göstəriş vermiş olsaydı, təxribat xarakterli hərəkətlərə rəvac vermiş olsa, deməli, bu bizimlə birbaşa bağlanır. Bizim əməllərimizdə də hansısa formada cinayət tərkibi yaranması iddia oluna bilər. Yox, Asif Yusiflinin oradakı fəaliyyətində hər hansı cinayət tərkibi yaradan fəaliyyət görsənmirsə, bu avtomatik olaraq, deməli, işdə cinayət tərkibinin olmamasını sübut edir. Çox təəssüf ki, məhz bu vacib olan, yəni işin onurğa sütununu təşkil edən, işin mahiyyətini təşkil edən bu nüansla bağlı bizim təqdim elədiyimiz video süjetlər sübut kimi qəbul olunmadı və bununla da əslində irəli sürülmüş ittihamda cinayət tərkibinin, cinayət xarakterli fəaliyyətinin olmasının olmamasını sübut edəcək video süjetin sübutlar siyasətinə daxil olunmasının qarşısını alındı. Ancaq paradoks ondadır ki, ittiham tərəfinin təqdim elədiyi sübutlarda da
iki video süjetə baxıldı. Biri ümumi xarakterli aksiyanın keçirilməsi ilə bağlı ümumi süjet idi. Bir də Asif Yusifli'nin həmin aksiyada iştirakı ilə bağlı video süjet idi. Bu iddiam tərəfindən təqdim olunmuşdu. Və paradoks ondaydı ki, bizim təqdim elədiyimiz video süjeti sübut kimi qəbul eləməyən ittiham tərəfi hətta o qədər argumentsizdir ki, onların təqdim elədiyi video süjetin özündə belə Asif Yusiflinin yalnız o şüarlar səsləndirdiyi görsənə ki, Qarabağ Azərbaycandır, şəhidlər ölməz, vətən bölünməz və eyni zamanda Asif Yusifli həmin video süjetdə açıq şəkildə bildirir ki, hər hansı siyasi tələb səsləndirilməməlidir. Bizim tələbimiz ümummilli tələbdir. Bu aksiya siyasi xarakter daşımır. Və eyni zamanda Asif Yusiflə oradan müraciət edir ki, kimsə mənim telefonuma zəng eləməsin və mən canlı yayındayım. Bu onu göstərir ki, əslində Asif Yusifli də həmin dönəmdə prosesdə məhz bir Qarabağ qazisi kimi iştirak eləmişdi, xalq cəbhəsinin rəhbərliyinə daxil olan şəxs kimi iştirak eləməyib və telefonda da açıq şəkildə o videoda da müraciət edir ki, kimsə ona zəng eləməsin. Yəni, onun xalq cəbhəsi rəhbərliyinə, təşkilat rəhbərliyinə hər hansı kontaktı, hər hansı təması yoxdur. Belə təşkilatçılıq mı olur? Əgər o təşkilatçıdırsa, orada proseslərin həyata keçirilməsində birbaşa rəhbərliyi eləyirsə, davamlı olaraq bu işin başında duran xalq cəbhəsinin belə iddia olunur ki, rəhbərliyinə davamlı təmasda olmalıdır. Ancaq adam bütün kontaktları kəsir və bildirir ki, mən video yayındayım, kimsə mənə zəng eləməsin. Və bütün bunlar eyni zamanda ümumi xarakterli, yəni prosesi göstərən o ümumi video süjetdə də bəlli olur ki, orada nə polisə müqavimət var, nə hər hansı təxribat xarakterli hərəkət var, nə Milli Məclisə daxil olan şəxslərin içərisində bir dənə də olsun, mən medianın nəzərinə xüsusilə bunu çatdırıram, bir nəfər də olsun xalq cəbhəsinin üzvü yoxdur. Xalq cəbhəsi əgər burada çevriliş təşkil edirsə, burada hər hansı təxribat təşkil edirsə, bunu göydən mələklər yendirib, metafizik qüvvələrlə həyata keçirmir ki, bunu öz üzvləri ilə həyata keçirməlidir və öz üzvləri ilə həyata keçirməlidirsə, niyə bir nəfər də olsun Milli Məclisə daxil olan şəxslərin içərisində xalq cəbhəsinin üzvü görsənmir? İttiham tərəfinin təqdim elədiyi video süjetlərdə bir nəfər də olsun cəbhəçi yoxdur. Onda belə çıxır ki, xalq cəbhəsinin ümumiyyətlə burada iştirakını sübut edəcək hər hansı dəlil sübut yoxdur. Təsəvvür edin, o səviyyədə absurda varılıb ki, mühacirətdə yaşayan Orduxan Temurxan adlı şəxsin orada İsveçdə və yaxud da Norveçdə, bilmirində, haradasa özünün keçirdiyi bir fərdi aksiya ilə bağlı, özünün canlı yayımını bizə qarşı sübut kimi, ittihamı sübut edəcək dəlil kimi göstərirlər. Və biz tərəfimizdən bir ironiyalı olan bir münasibət ifadə olunur ki, Orduxan Temurxanın bizim buradakı fəaliyyətimizə nə dəxli? Adam gedib İsveçdə durub, özünə telefonu açıb, bir canlı yayım eləyirsə, hər hansı özü üçün şüarlar səsləndirirsə, onun biz burada bizim cinayət əməlimizi sübut edəcək argument kimi, fakt kimi qəbul etmək nə qədər absurddur, nə qədər hüquqa hörmətsizlikdir, nə qədər məhkəmə prosesinin özünə, nə qədər ittihamın özünə qarşı sayğısızlıqdır. Yəni bu deməkdir ki, bunlar havadan dəlil götürməyə əl atıblar. Çünki burada hər hansı faktdan söhbət getmir. Ölkədən kənarda yaşayan bir mühacirin telefonla özü çəkdiyi, öz sanki bir selfisini çəkib və yaxud da öz fərdi aksiyasını çəkib sosial şəbəkədə yayıb bundan bizə qarşı dəlil sübut kimi istifadə etməyə çalışırlar. Belə çıxır ki, sabah Myanmar'da da hər hansı bir hadisə ilə bağlı bir təxribat hadisəsi kimsə çəkəcəksə və yaxud da orada kimisə radikal bir çıxışını çəkəcəksə, bu bizim cinayət əməlimizi sübut edəcək fakt kimi İttiham tərəfindən irəli sürülə bilər. Yəni bu qədər absurda gedilib çıxılıbdır və cəmiyyətimiz də bilsin ki, artıq bu iş demək olar ki, siyasi baxımdan, hüquqi baxımdan, mənəvi baxımdan absurdun zirvəsindədir və tamamilə iflas olunubdur. İflas olunub və bütövlükdə burada təkcə biz ittiham olunmuruq. Burada bütövlükdə hüquq ittiham olunur. Burada Azərbaycanda hüququn qətli həyata keçirilir. Çünki hər hansı elementar hüquqi argumentə əsasa söykənmədən hüquq adından ittiham irəli sürülürsə, bu birbaşa hüququn çarmıxa çəkilməsidir, hüququn tapdanmasıdır və irəli sürülmüş ittihamın siyasi xarakter daşıması deməkdir. Bu qədər. Ümumiyyətlə, neçə şahid dindirildi? O barədə danışmaq istəyirəm. Əslində, Fuad bəy geniş əhatəli danışdı. Təşəkkür edirəm.
Burada bir məqam da üzə çıxdı. Demək, əlavə olaraq onu qeyd edim. Məlum oldu ki, mənim tərəfimdən verilmiş ki, burada şahidlər dindirildi. Bu şahidlər özlərinin də bildirdiyi kimi istintaq idarəsində də ifadə veriblər. Amma çox müəmmalıdır ki, demək, bizim xeyrimizə hadisəni olduğu kimi ifadə verən o şahidlərin ifadələri istintaq materiallarına salınmayıb. Demək, hansılardan ki bizim əleyhimizə ifadə alınıb, onları salınıb, amma hansılar ki orada dindirilib, bizim əleyhimizə ifadə verməyiblər, hadisənin olduğu kimi qeyd ediblər. Bu adamlar, onların ifadələri istintaq materiallarına salınmayıb. Yəni, bu məqam üzə çıxdı. Bu bir daha göstərdi ki, məhkəmə prosesi qondarmadı, quramadı, özləri də öncədən planlaşdırmış şəkildə məhkəmə prosesini həyata keçirirlər və məlum oldu ki, artıq yekunlaşdırmaqda maraqlıdırlar. Gələn həftənin birinci və üçüncü günü belə müəyyən olundu ki, məhkəmələr keçilsin və yekunlaşdırılsın. Konkret sizin proses hansı günə salındı? Demək, həftənin birinci günü saat 10:30, hələ ki, birinci ilkin olaraq bu müəyyən olundu.